Hər vaxtınız xeyir, reala baxırsınız. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin və dövlət təhlükəsizliyi xidmətinin birgə təşkilatçılığı ilə keçirilən kiber təhlükəsizliyə həsr olunan tədbir hazırda davam edir. Tədbirdə 14 yerli və 27 xarici şirkət, 5 dövlət qurumu və 8 startap təmsil olunur və həmçinin tədbirdə 1700-dən çox qonaq iştirak edir. Hazırda mənim yanımda xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin idarə rəisi Tural Məmmədov var. Salam Tural müəllim, xoş gördük sizi. Bugün Bakıda çox möhtəbər bir tədbir keçirilir, kiber təhlükəsizliyə həsr olunan tədbir. Ümumiyyətlə, tədbirin keçirilməsində məqsəd və hədəf nədir? İlk öncə onu eşidək sizdən. Bildiyiniz kimi, kritik informasiya infrastrukturlarının təhlükəsizliyi ilə bağlı Cənab Prezidentin də fərmanı və tapşırıqları olmuşdur. Və bugün gördüyünüz tədbir məhz belə kritik infrastrukturların idarə edən komandaların öz arasında bilik və təcrübələrinin belə deyək, yoxlanılması, onların yarışması, təcrübə mübadiləsinin artırılması və gələcəkdə kiber simulyasiyalarla həyata keçiriləcək belə bir vəziyyətdə, böhran vəziyyətində onların dayanıqlılığının yoxlanılması və belə hücumlara adekvat reaksiyalarının qaldırılmasını hesablanmışdır. Və gördüyünüz 20 komanda bugün burada yarışır. Yarışa 41 komanda qoşulmuşdur. Final yarışına isə 3 mərhələdən sonra 20 komanda çıxa bilmişdir və bu 20 komandaya bugün müxtəlif informasiya infrastrukturları təhkim olunub. Həmin komandalar birinci gün, yəni bugün həmin informasiya infrastrukturlarının mühafizəsini təşkil etmədilər, onun monitoringini qurmadılar və növbəti gün üçün gələn kiber hücumlara hazırlıq vəziyyətdə belə deyə gözləmədilər. Sabah isə bu komandalara təhkim olmuş informasiya infrastrukturlarına tərəfimizdən kiber hücumlar təşkil olunacaq və bu simulyativ kiber hücumlar nəticəsində biz müəyyən eləyəcəyik ki, hansı komanda öz informasiya infrastrukturunu daha da möhkəm qoruya bilib, təhlükəsizliyini daha yaxşı təmin edə bilib və eyni zamanda monitoringini daha yaxşı quraraq hesabatlılıq hazırlayıb, biz komandaların hesabatlılığını da ayrıca qiymətləndirəcəyik. Həmçinin tədbir çərçivəsində masterklasslar və digər belə deyim də, panel müzakirələr təşkil olunub. Həmin panel müzakirələrdə nələrdən danışılır və masterklasslarda təcrübəli şəxslərə, həm də yeni başlayanlara nələr keçirilir? Bəli, düzgün qeyd elədiniz. Biz bu tədbir çərçivəsində 6 masterclass təlimi keçiririk. Hansı ki, bu təlimlər peşəkar təlimçilər tərəfindən, həm xarici, həm yerli təlimçilər tərəfindən keçirilir və biri başlanğıc səviyyə olmaqla digər 5 təlim xüsusi peşəkarlar üçün təşkil olunmuşdur. Hər təlim 60 nəfərlik tələbə üçün, belə deyək, iştirakçı üçün təşkil olunub. Ümumilikdə 360 nəfərin bu təlimlərdə keçməsi və sertifikatlaşdırılması nəzərdə tutulub. Digər istiqaməti isə informasiya təhlükəsizliyi konfransıdır və bu konferans çərçivəsində 41 məruzəçinin yeni texnologiyalar, informasiya təhlükəsizliyinə təhdidlər və bu istiqamətdə veriləcək texnoloji həllərlə bağlı təqdimatları olacaq. Digər paralel işimiz isə sərgidir. Bayaq qeyd elədiyiniz kimi müxtəlif xarici yerli şirkətlər, o cümlədən dövlət qurumları və startapların iştirak elədiyi sərgi təşkil olunmuşdur. Bu sərgidə də hər bir şirkət müəssisə öz texnoloji həllərini, kiber təhlükəsizliklə mübarizə metodlarını orada sərgiləyir və ziyarətçiləri bununla tanış eləyir. Təşəkkür edirəm, çox sağ olun. Qeyd edim ki, mənim müsahibim xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin idarə rəisi Tural Məmmədovudur və o bizə Bakıda keçirilən kiber təhlükəsizliyə həsr olunan tədbir haqda ətraflı məlumat verdi. Bizim sizə hələlik buradan çatdıracaqlarımız bu qədər, siz isə reala baxmağa davam edin.